Orta asırlar Avrupa'sında inkvizisyon şiddetleri barədə əsasən kitaplarda okumuş, filmlerde izlemiştim. Ama demokratiya beşiği adlandırdığımız Avrupa ile yakından tanışlık, mənim elə gəlir ki, elə işgəncə muzeylərindən başlayır. İşgəncə muzeylərindən biri Çexiyanın Laket şəhərində yerləşir. Bu, mən deyərdim ki, Avropanın əsl tarixidir. İnsanları bax beləcə, heç bir əsas olmadan, yəni güya bu, demək, hüquq tərəfdarıdır, hakimdir, yaxud kimdirsə, onları bax beləcə gətirib, bax belə bir vəziyyətdə qollarını bağlayıb və bütün bədənini məhz bu alət vasitəsilə dartırmışlar. Və nəhayət, yəni burada çoxdur, burada hücrələr həddindən artıq çoxdur. Hüseyin, gəl bura. Və məsələn, burada artıq insanları bax bura salıb yandırırmışlar. Görürsünüz. Burada baxın, insanları müxtəlif metal vasitəsilə insanlara işgəncələr verilmiş. Fərqi yoxdur. İstər kilsənin qərarı ilə, istərsə də hansısa kralın, knyazın, qrafın istəyi ilə bu işgəncə tunelinə gətirilən insanlara olmazın zülm və işgəncələr verilib. Hətta hazırda muzeydə fəaliyyət göstərən bəzi lövhələrdə bu insanların günahsız olduğu da qeyd olunub. İşgəncələr muzeyi Avropanın keçdiyi insan haqları yolunun ən düzgün şahididir. Çexiya belə bir muzeyi tam olaraq ziyarətçilərin üzünə açmaqla əslində orta əsrlərdə baş vermiş dəhşətlərini etiraf edir. Amma etiraf etməyən və belə məkanları hələ də gizli saxlayan Avropa ölkələrinin sayı kifayət qədər çoxdur. Yaxud bəzi Avropa ölkələri belə muzeyləri sadəcə əyləncə və gəlir mənbəyi kimi qəbul etsələr də, əslində burada bütün bəşəriyyətin faciəsi var. İnsanları dəmir alətlərlə düşmək, diri-diri yandırmaq, zəhər içizdirmək, qadınlara olmazın zülmlər vermək. İnsanı bax belə vəziyyətdə bağlayıb saxlayırdılar, acmasızsız günlərlə. Və burada maraqlı məsələlər də var ki, baxın, burada lövhələr var və bu lövhələrdə qeyd olunur ki, bu insanların heç bir günahı olmuyor. Bu, sadəcə orta əsrlər Avropasının bir fraqmentidir. Tez-tez Avropalı siyasətçilər bugünkü Avropanın təməlində orta əsrlərdəki aristokratiyadan, inkişafdan, güya insan haqlarından danışırlar. İnsan haqları ilə bağlı öz meyyarlarını tarixə isnat edərək diktə edirlər. Əslində, faktlar göz qabağındadır və onların ağız dolusu danışdıqları Renesans dövründə də bütün bu işgəncələr insan haqlarının tapdanması davam edib, yüz minlərlə insanın haqqı heç bir əsas olmadan pozulub, cahillik yaxud qərəz olsun, fərqi yoxdur. Əsas odur ki, elə o yüz minlər bəlkə də daha çox insanın hüququ məhz bu cür yeraltı işgəncə məkanlarında pozulub.